Gecəydi də, gecə yarısı komşular gəldilər ki, ermənilər girib kəndə. Mən də arvad uşağı götürdüm, çayı keçdik bu tərəfə. Mən də uşağı götürdüm, keçdim meşənin qalan yerinə. Gördüm o rəhmətliyin əlifin, avtomatını götürdüm. Başladım mən də atmağa bunlara. Patronum qutardı. Avtomatı tutuladım yerə. İki erməni qabaqdan, üçü geridən. Gəldilər avtomatla vurdular kürəyimlə. Avtomatı da götürdülər, gətdilər əskərənə. Oturmuşdum uşaq qucağında. Ermənin biri gəldi, dedi, dur ayaq, durdum, dedi, uşağı qoy, ora gəl. Düşdüm ermənin dalıncan, apardılar koridor var belə, prabulka ilə. Apardılar oranı nə ilə vurdularsa başıma yıxıldım yerə. Uşağı əlindən alıb apardılar ayrı kameraya, məni ayrı kameraya. Apardılar məni döydülər, gətirib bıraxdılar, kameraya saldılar. Gördüm uşağı da döyüklər. Arvad uşaq demirdilər, hansı xoşlarına gəlmirdi. Varıb döyüb gətirib saldılar kameraya. 83 nəfər adam var. Səhərisi gecə idi, saat 11-də dolardı belə gecə. Cəmaatı çıxardırdılar, bir dənə skorupo maşı vardı. Yığırdılar onun içinə, gətirib boşaldırdılar qara ağaçda, təzdən gəlirdilər.